sən nəyə oxşuyursan? O gəlin maşın olur ha, qabağını kəsirlər. İmkan ver, qoy bir giriş eləyək də. Nəməri ver də, kəsirəm, nə bilirəm. Oruçsan, Allah qəbul eləsin. Allah qəbul eləsin. Hara gedirsin? Ha. Hara gedirsin? Efrə, başda efir. Başda nə baxırsan? Yana, yana. Yetim. Nəsə, artıma. Elə bildin, ay səsir, elə bildin səsində problem var. Bu kəmin əladır. Axşamınız qeyr olsun, dəyərli dostlar. Texniki problem deyil, sayıda özə da rejissoruna, səs rejissoruna zarafat edirəm. İndi orada təşvişə düşüb. Özdə bir dəqiqə bir şey olan kimi baxır belə. Dünya aləm vecinə deyil. Sizin kefiniz necə dostlar? Bugün gözəl günlərdən biridir, həftənin 4-cü günü. Akşinin çalğısı, Zaur Kemal'ın sözü, söhbəti, gələn qonaqlarımızın da nəğməsi bir rəng verəcək və gecəmizi qulaqla başlayır. Kimlərin ad günüdür bugün? Ad gününüz mübarək olsun, gözəl günlər nəsibiniz olsun. Və doğmalarınızın, əzizlərinizin ad günüdürsə, niyə bizim efirdə onları təbrik etməyəsiniz? Onun bir şəkilini götürürsünüz, adını, yaşını göndərirsiniz. WhatsApp nömrəsinə şəkil göndərirsiniz, adını, yaşını yazırsınız. Və irəliyən dəqiqələrdə monitorda o şəkil göstərəndə deyəcəksən ki, mən etmişəm bunu. Bu da böyük bir hədiyə olacaq, təbrik olacaq həmin o kəsə. Dostlar, bugün gəliblər yenə də. Balakən, Zaqatala, ikisi bir yerdə. Bax, Şıdırğı rəqs gözəl nəğmələri ilə bugünkü mahnı tövbəsini təqdim edəcəklər. Bayram qabağı. Xoş gəliblər, səfa gətiriblər. Burhan Rəşidov və Gülanə Hacıyeva dueti ilə bir giriş edək deyirəm. Xoş gəldiniz, sevilən duet. Gülanə və Burhan. Bayramınızla mübarək olsun. Artıq bayram başlayıb, gedəcək. Axırıncı çərşənbə və sonra Novruzun gəlişini qeyd edəcək. Kefiniz necədir? Salam aleyküm, hər vaxtınız xeyir olsun. İlk öncə bütün bizi izləyən tamaşaçılar salamlayıram. Salam mənim, siz də ki, sağ olun, bizi dəvət elədiniz. Bayram qabağı. Bu gözəl bayram qabağı. Gözəl musiqilər salamlayıram. Bayram mübarək olsun. Bizim xalqımıza gözəl bayram yaraşır. Təbii. Təbrik edirəm. Balakəndən Zaqatalada necə qeyd olunur? Gülanə, Novruz. Allah, super, çox gözəl. Həmişəki kimi fəaldır, super. Xoş gəlmişsiniz. Çox sağ olun. Mən də salamlayıram bizi izləyən tamaşaçıları. Sizləri salamlayıram. Çox sağ olun dəvətiniz üçün. Hər kəsin Ramazan bayramını təbrik edirəm. Allah tutduğunuz orucları qəbul eləsin. İçində bizim də. Ramazan kanalda həmişə kimi fəaldır. Bütün personalını salamlayıram. Rəşad müəllim başda olmaq şərti ilə. Var olun, qardaş. Çox sağ olun. Buyurun, əyləşin. Dostlar, hazırlayın. Gələn qonaqları bir-bir dəvət edəcəyəm. Və bugün Cavanşir müəllimə rəvayət var. Çingiz gözəl rəvayət düzüb qoşub. Və yekə burun müsabiqəsi davam edir. Hamı mənim üstümə tökülüşür ki, Zaur, mənim də burun əməliyyat et. Deyirəm ki, o mənlik deyil. Siz göndərin bir şəkil qarşıdan, bir şəkil yanından. İki şəkili göndərisi bizim WhatsApp nömrəsinə. Artıq biz onu gələndə Qumru xanım Məlhəm hospitalından o seçim edəcək. Və bir nəfərinin əməliyyatını biz pulsuz öz boynumuza götürdük, olunub və bu yaxın günlərdə qibsi burada studiyada elə açılacaq, görəcəksiniz və onun əl işinə baxacaqsınız həkim bizim. Və dostlar, bilirəm bu dəqiqə iftarınızı da vaxtmı açmışsınız artıq, iftar açılıb və masa arxasında əyləşirsiniz, bir pür rəngi çay da içirsiniz. Baxırsınız bizim efirə, deyirsiniz ki, görək Zaur bugün başına kimləri yığıb. Mənzurə Musayeva və Miri ilə bir yerdə gəlib, onun da belə deyək, duet ortağı təzə-təzə Miri ilə başlayıb, qohumdur. Deməli, uzun sözün qıssası Miri Mənzurənin bacısı qızı ilə evlənib. Bu da etməyib, təmbəllik deyir, onunla bundan oxuma, gəl məndən oxu. Bir yerdə maraqlı alınar bizim duetimiz. Beləliklə, xoş gəlib, səfa gətirib. Miri və Mənzurə Musayeva. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bugün sizin verilişdə hamını salamlayıram. Əleyküm əsəlam. Səni də, qonaqlarınızı da. Bəli, salamlayırıq biz izləyən hər kəsi. Çox sağ olun qonaqlarımızı, musiqişilərimizi. Bunu ki, tikdirəndə gözəl tikdirmişsən, amma rəngi qara, studiyada qaradır.
Biraz kırmızı. Göbeç bunlar nedir? Dananana bunlar. Bunlar. Gəlin eyləşin. Biri buyur eyləş, sən də Mənzurə xanım o kresloda eyləş. Hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bu gecə maraqlı bir gecə olacaq və indi dəvət edirik Şirvanlı Həsən qardaşımızı. Onun səsi avazı gözəldir, xoşunuza gələcək və bu gecə neçə ildən sonra bir məsələyə görə arada 4 il fasilə verib və ilk dəfə bizim efirə çıxır. Xoş gəlib Həsən. Xoş gəlibsən Həsən. 4 il fasilə vermişsən. Bəli. Deməli 2020-dən bəri sən xalq ulduzunda. Bəli, xalq ulduzunda olmuşam. İkinci yerə çıxmışdı. 3 müsabiqəsində olmuşam, 16-lıqda olmuşam, yəni. Elə bildim birinci, ikinci. Hansı bölgədə? Şirvandan sadə? Bəli, Şirvan şəhərindənəm. Salamlayıram buradan bütün Azərbaycanımızı, Şirvanımızı və mart ayı bayramlar ayıdır. Bayramlarınız mübarək olsun deyirik. Niyə fasilə verdin 4 il? 2020-də Allah bütün ölən, dünyasını dəyişən valideynlərimizə rəhmət eləsin. Anamı itirdim. Allah rəhmət eləsin. Ondan sonra nəsə istəmədi. Beləliklə, dəyərli dostlar, əməkdar artist, gözəl dostumuz, gözəl sənətkarımız Cavanşir Məmmədov gəlir bu bayram ərəfəsində. Onun da yeri burada başqa cürədir. Xoş gəlmişsiniz, bayramınıza mübarək olsun. Sizinlə var. Necə siz, nə var? Yaxşı olasınız, şükür Allah. Qazos, bir də nə idi o birisi? Paços. Nə deməkdir olar? O, türk dilində, valla, bilməm nə deməkdir. Heç mən də bilmirəm, ona görə soruşdum. Yox, onların çox danışıqları var, başa düşmürəm, mahlılarını başa düşürəm bu. Türkiyə gedəndə danışa bilirsin türkçəyə? Müəyyən qədər də, çox, amma mahlılarını sevirəm. Adnan Şənsəsin bu ifasında olubdur, repertuarından. Bir də çətin mahnıdır. Onu rəhmətli Zahid çox sevirdi bu mahnını. Rəvət edəsin. Klarinet ifasısı. Bəli, bəli, Sabirabadlı Zahid. O ifa eləyirdi, siz demişsiniz? O ifa eləyirdi, heç ondan sonra da ifa eləyən olmayıb olmayacaq da. O cür Zahid olmayacaq. Var, çoxlu ifaçılarımız var. Kefiniz necədir, onu mənə deyil. Kefim də yaxşıdır, şükür Allaha. Hər şey qaydasındadır. Həmişə gözəl giyinirsiniz, bahalı. Mənim borcumdur, mən xalqın qarşısına çıxıram. Elə siz də qəşəyin giyinirsiniz. Ümumiyyətlə, bütün sənət adamları məsuliyyət hiss eləməlidir. Hərdən də gözə gəlməkdən qorxursunuz son vaxtlar. Heç nədən qorxub eləmirəm. Deyirsə, heç nəyim yoxdur, kasıbam belə. Yox, hey, demirəm kasıbam. Bilirsiniz, deyir ki, söz anlayıb dil bilən bir nazlıyar istər könül. Sözü deyirsən, elə adam var ki, söz geç çatır, amma rəy yazmağa tələsir. Yəni, məni tapmaq bir o qədər də çətin deyil, mənə zəng eləyib, onun mənasını açıqlaya biləm. Mən indi sual edirəm, burada sənətlə doğanan adamlar var. Məsələn, Mənzurə xanım. Ay, Cavanşir xanım, bir söz deyil. Qulaq asında, bax, bir ay oruçduq, iki ay məhərrəmlik, may ayında toy olmur. Səhv deyirəm, hə? May ayında toy olmur. Mənzurə, sən danışma heç olmasa. Niyə? Niyə danışmaq? Gəlin, eyləşin, deyəsəm, niyə danışmaq? İyul ayında toy olmur. Düz danışan adama demək lazımdır ki, bəli, danış. Fevral ayında toy olmur. Sənətlə dolanan adamlardan söhbət gedirik. Sənətlə dolanmıyor. Görün, mən Əbülfət Xan əmrdən bu tərəfə nə qədər sənətkarlar görmüşəm. Mən axırıncısı olub əlimirəm. Ay, Cavanşir müəllim, orada demişsiniz ki, müğənnilər bir istəyən çay içə bilmir. Toy oxuyanda çay içə bilirsin. Yalan danışmayın. Yox, olmur. Gəlib gedən əvvəllər... Cavanşir müəllimə toya getmişəm. Ən bahalı, bu kişi ən bahalı toyları idarə edib Azərbaycanda. Ən bahalı. İkranı çörəyin üstə qoyurduq, Cavanşir müəllimə, oturub yiyirdik. Yalan danışmaq. Qaşıqla yiyirdik. Qaşıqla yiyirdik. Yəni elə toylara düşürdük bundan. Hər toyda yoxdur, hərdən. Bir dəqiqə qəşən yiyirdik toyun əvvəlində. Yəni yarım saatlıqlar gələndə də otururlar, bütün ansambulda oturub yiyirdik. Yarım saatlıq azdır. İndi siz söz gəlişi demişsiniz elə. Mən onu söz gəlişi deyirəm və o mənə də demirəm ki, biz də elə bil ki, mədəniyyət sahəsində xidmət edən fəhlələrik. Fəhlə olmağın özü şərəfdir. Təbii. Bu bir. İkinci birisi də ki, elə tək ki, o nətər deyək, hamı öz qolunun zəhmətinin gücü ilə çörək qazansın, yesin, dolansın, tək ki, narkotik alıveri eləməsin. Bildiniz? Mən bunu demək istəyirəm. Orada bir fəhlə şəkilini qoyub, mən evi təmir edib, onun remontunu göstər. Qaqaş, onun təmirini eləməyə gəl. Bir oturmaya ilə söhbət elə gör, sən kimsən, mən kiməm, sən düşüncə. Çayı qoyub qabağına içir, kartofu da qoyub, ora yumurtanı da qoyub yanına. Biz onu toyda içib yiyə bilmirik, toy başlayanda.
bir yarım dənə, yarım şaqqa qoyun yiyib, bir saat canlı oxucunu acırsan. Allah'a and olsun. Səhv deyirəm, maki danışında, canlı oxuyanda, çətindir. Cansız oxuyanda. Özün bilirsən ki, hətta toyu idarə eləmək də çətindir. Çətindir. Yəni bu çətinlik, sənin payıva o cür Allah Taala qismət yazıb, mənim də qismətim bu cür düşüb. Sən niyə darıxırsan ki, Cavanşir heç kəsi tənqid eləməyib, mən dərin adamam. Əgər sən də özünü dərin hesab edirsənsə, mənim telefon nömrəm açıqdır həmişə. Hamına zəng eləyə bilərsən, özlə mən sənin ayağıva gələrəm, o çayı da mən alaq. Deyirsən ki, 200 manatlıq çay içir. 200 manatlıq kostüm şeyə bilməyir. Ay, bədbaxt oğlu, bədbaxt. 200 manatlıq çay sən, niyə elə deyirsən? 200 manatlıq çay var ki? 200 manatlıq çay var. Var, 600 manatlıq da var. Harada? Ha, yox, biz paket çay alıb içirik, bilirsən nəyə görə? Mən görməmişəm. Bir dənə qamburgerə 100 manat pul vermişəm, Allah and olsun. Sən ağlayırdın axı, deyirsən pulum yox. Demirəm, yəni oturmuşam. Yazın, 100 manat verib qamburger yeyən məmura bu sayıla. Sonra baxandıdır. Allahımızandır, yox, bilmirdim o restoran o dərəcədə, yəni bahaydı. Getdim, oturdum, bir də indi mən neyiniyim? Durum kimdənsə pul alım, məcburum 100 manatı verim durumda, ona görə yəni ki... O tərəfdən də bir dənə qəşək qalçıqla, kostümlə şəkilini qoyubdur. Qaqaş, sən elə geyinib gəlirsən, otursan, istirahat etsən, biz sənə qulluq eləyirik, oxuyuruq, orada əziyyət çəkən... Harada veriblər bu? Sizin şəkilinizi qoyublar? Nə bilim, yox, internetdə deyiləm, harada, TikTokda, TikTokda. Yəni, sözüm ondadır ki, nəyi demək istəyirəm? Biz hamımız, mən istəyərəm ki, mənim ölkəmdə fəhlə də savadlı olsun. O savadsızlığın ucbatından elə durub, fəhlə haqqında mən nə deyə bilərəm? Fəhlə mənim başımın tacıdır, fəhlə elə özüm də fəhləyəm də. Güya mən nazirəm, güya mən nazirəm. Elə biz hamımız fəhləyik də burada. Kimə xidmət edirik, xalqımıza xidmət edirik. Bəlkə həm səhv danışıram. Yox, yalandan danışıb deyənlər ki, ay mən 25 yaşında mənə... Maşın bağışladılar. Qoy ortaya görüm, sən o mahnın hansı mahnıdır ki, ona maşın bağışlasın. Kim deyə 25? Əşi, indi deyənlər var. O birisi oradan, biri deyir ki, mənim adımı çəkməyib. Hə, bu müğənlilər 70 yaşına çatıblar. Belə, qaqaş, traktor kimi səsin xır-xır-xırıldı. Sən 45 yaşın var, oxuya bilmirsən. Mən nə qayırım sənə? 70 yaş atanda nə olur ki? Bilmirəm. Mirzə Babayev 93 yaşında rəhmətə yetdi, 92 yaşına qədər oxudu. Sən nə vaxt ürəyin istəsə, o bilir kimə deyilir o söz. Sən ansamblinlə, bu Zaurun 5-5 verilişində, özü sən ansamblinlə, mənim yox. Kimdir sənə, baş hərfindir? Yox. Baş hərfindir. Yox, haşı, biz kişi... Demir, siz onda biz qısa ara edək, reklamlara bağlanaq, reklamlardan sonra qayıdış olacaq. Miri, birdən Mənsurə xanım sənəti atdı, getdi. Axırın necə olacaq? İndi dayaqdır sənə. Sizin kimi gözəl insanlar olan yerdə biz necə olmalıyıq? Mənsurə xanım olmayacaq, siz varsınız. Onun əllə mülkə. Amma Allah eləməsin ki, Mənsurə xanım... Mikrofonlar var orada, mikrofonlarımız var. Əvvəla... Onun əllə mülkəm yapmış. Sualı verdin, mən Mirin oxumağına, Mirin sənətinə bələd olub danışıram. Mirin Mənsurə xanımsız da gözəl oxuyandı. Amma Mənsurə xanımla iki qat gücdə olur. İki qat, çünki Mənsurə xanımın özü də bir salist müqənni kimi həm müqamları gözəl bilir, həm özünə məxsus nə qədər mahnılar oxuyubdur, özünə məxsus. Mənsurə xanımın oxuduğu mahnılar həmişədə hit olub, modda olubdur. Ancaq mən onları, bax, bu Mənsurə xanımın üzü, bu Mirinin, bu da mənim, bir başqa bir yerdə çəkilişdə idi. Mən Mənsurə xanıma deyim ki, Miridən müqayyət ol. Müqayyət olacaq, Həsən. Çox sağ olun. Bir də bunlar qohumdular, Mənsurə xanımın... Mikrofonlar haradadır? Bacı qızına, elə bacımın da fərq edir. Təhsilin var sənin musiqiyə? Bəli, orta ixtisas təhsilim var. Kimin tələbəsisən? Birinci kurs elə bil Mənsum İbrahimovdan və Təyyar Bayramovdan təhsil aldım. İkinci kursdan ixtisasımı dəyişdim. Estrada vokal ifa elədim. Görkəmli sənətkar, Allah ömür versin, buradan salamlayırıq. Natəvan xanım Şeyxovadan təhsil aldım. Amma bayağı oxudum, mahnı tamam, nə Mənsum İbrahimli idi, nə də Natəvan xanımımız. Dövrə uyğundur da. Dövrə uyğun mahnılar oxuyursunuz. Bugün Gülanə, sən də oxuyacaqsan, ha? İnşallah. Amma sizin duyetiniz sevilir. Siz də ayrılmayın bir-birinizdən. Bir-birinizdən əlindən möhkən yapışın. Bu indi oxuduqlarımız ekskluzivdir, həm burun, həm mənim, həm mənim, bəli. İndi dostlar, dəvət edirik. Canışam, qısa konkret sizdən soracaq. Wikipediyanız var? O nədir? Necə?
Başa düşürüm, o nədir ki? Wikipedia. Bilmem nə deməkdir. Bilmirsin o nə deməkdir. Ali təhsilli deyilsin, Savaş Məmsin? Ali təhsilliyəm. Wikipedia bilmirsin. Mən, Wikipedia valla mənə sual verməyiblər ki, ali təhsilli olunda nə olar ki? Biz o devrin ali təhsillilərindən. Orada bütün tərcüməyi halvız, harada olmuşsun. Onlar var. Bir dəfə... İnternetdə var, qısa danışaq çünki vaxtımız azdır. Bir dəfə kinap dedilər, nə dedilərsə, Elçin Əlbəyli dedi. Nə dedilər? O iç saxlayanlara nə deyirlər? Kinoloq. Kinoloq, hə. Onu mən birinci dəfə eşidirdim. Mən məsəl üçün, olub 10 il bundan əvvəl, 15 il bundan əvvəl, o söz mənə təzə gəldi. Mənim kimi başqalarına təzə gəldi. Mənzura soruşdum, deyəcək kino haqqında elmdir. Kinoloqdan söhbək. Heç Mənzura da bəlkə bilmədi. Kinoloq. Cavanşir nə deyirsə düz deyir. Mənzura, 15 il bundan qabaq, Elçin əvvəl mənə orada çox adam var idi. Sual edir, kinoloq nə deməkdir? Heç kim bilmədi. Hacan? Heç kim bilmədi. Yox, bilmədi. Yəni, burada nə var ki, heç kim bilmədi. Sizin varımdır. Tərcüməyi halınızı. Varımdır. Özüm yazmamışam. Bir dastana çevirib, rəvayətə çevirən dostumuz var. Çingiz gəlsin. Yaxın oturun ekrana, Çingiz gəldi meydana, yazıb təzə rəvayət, danışacaqam nəhayət. Həmmişə cavan olan, şir kimi duran oğlan, Cavanşir haqqındadır, sorağı da hər yandadır. Çox maraqlı həyatı var, Çingizin məlumatı var, vərəqliyək həyatını, maraqlı əhvalatını. Kəşf etməmiş səsini, musiqiyə həvəsini, ailəsindən alıbdır, sənətə maraq salıbdır. Yaxşı yol göstəriblər, qarmona göndəriblər, öyrənibdir qarmona. Harmonu, hamı tanıyırmış onu, yaxşı ifa edirmiş, toylara da gedirmiş, haqqına çox giriblər, pulunu da az veriblər, qazanmaq üçün öz pulun, özü çəkibdir öz yolun, oynasın əli pulla, Cavanşir bu üsulla, əlinə mikrofon aldı, duet şəklinə saldı, səsini edib biruzə, İbadova Firuzə, oldu duet ortağı, başladı zəngin çağı, pul gəlirdi sel kimi, araçla ay sel kimi, Eurovision'a getmədi, kimsə səni incitmədi, qazandığı pulları, manatı həm də dolları, verib maşınlar aldı, kolleksiyası çoxaldı, çox maşın var qarajda, Cavanşir bəy bu yaşda, hələ də gedir toylara, çıxmır vıxad noylara, gah sevinç, gah qəmdədir, həmmişə gündəmdədir, setqalı köynəyi ilə, qısa qol pencəyi ilə, günəş kimi saçıbdı, yeni cığır açıbdı, yaxşı olub əhvalı, özü də el axsaqqalı, Cavanşir ondan belə, hamını tuturmuş dilə, məsləhətlər verirmiş, kəsərli söz deyirmiş, çoxlu arzu edirsən, deyir yaxşı edirsən, amma ki düz etmədin, doğru yolu getmədin, bax belə bir məsləhət, belə dəyərli söhbət, olmayıb heç bir zaman, mövzu yayıldı yaman, bu kişi səhv danışmayıb, işinə də qarışmayıb, heç kimin heç bir zaman, öz işini görüb adam, qızıldı barmaqları, çoxdur dövləti varı, üzükləri bahalıdır, qalmaqaldan aralıdır, amma bəxt gətirmir, haqsızlığı götürmür, tez əsəbləşir, coşur, sözün deyir kim saşır, sakit durduğu yerdə, boş oturduğu yerdə, kürəkən saldı onu işə, sonra çıxdı verilişə, ölkəyə gündəm oldu, problemi cəm oldu, amma dedi mən şirəm, həminki Cavanşirəm, dedi danışma bu tonda, qələbə qazandı sonda, nə sədərinə getmirəm, ektib ektib bilmirəm, lalə yaman fostudur, nizaminin dostudur, nəysə bu ayrı şeydi, davamı daley daleydi, salmıram tahay həşir, zor adamdı Cavanşir, hamı onu çox istəyir, soraqlayır, səsləyir, bitdi mənim söhbətim, canın sağ olsun səni. Sağ ol, Çingiz, deyilənlərin hamısı ürəyimə yatdı, indi sən şairsən, bunu sən deməlisən, öz sahəndir. Ancaq bir şey deyim ki, bu Daladuz, Mustafa mənim kürəkənim deyil. Mənim kürəkənim Arif Səlçuqdur, Qurtlar Vadisində çəkilib. Çox sağ ol, Çingiz, qəşək bir rəvayətə görə. Çox sağ ol, çox sağ ol. Çingiz, bunu mən nətər əldə edeyim? Yadigar qalsın mənim arxivim. Özü nəfəs almadan demirsən, deyil, Bəhri Təbil kimi demirsən. Doğran, dalba dal dedin, ay Çingiz. Bəhri Təbil də, sağ ol. Çingiz, təşəkkürlər sənə. Qətiyyən doğrudur. Doğrudur. Qətiyyən doğrudur. Qətiyyən doğrudur. Burhan, bugün gəlmirsən, yoxsa dünən? Sən efirdən efirə gəlirsən Bakıya. Bakıda bir evi al, hərdən gəl burada da qal da, qardaş. Bakıda evin var aşı. Var? Bəli. Hansı tərəfdədir? Həmən qədər zəif oğlan döyləmi? Var, evim də var. Var da tərəfi nəyə var? Qlam da var ev. Əsas məsələ odur ki, paytaxtda ev var. Şükür Allaha. Cavanşir Əli. Allah qismət eləyib.
Bu sferada ən imkanlı müğənnilər kimlər olub vaxtilə, vaxtinin özündə də? Siz bilərsiniz. İndinin özündə də var, keçmişdə də olubdur. Kimdir, bax bu dəqiqə? Xan Əmirdən tutmuş Əbülfət Əliyev. Əbülfət Əliyevə Mamed İskəndarov, o indiki Nizami Kinoteatrinin üzvər, Partafin idi əvvəl, 5 mətəli binada 3 otaq bağışladı. Kim? Mamed İskəndarov, Ali Sovetin sədri olub. Sonra Niyaziyə bağışladı. Bunları bilirəm, yəni pullu, imkanlı. Valla, mən heç kimin pulunu saya bilmərəm. Məsələn, imkanlıdır, belə də. Mən valla onu bunu bilmirəm. Yəni, tanıdığım adamlardan da, bilirsiniz, dəqiq... Vaxtilə yaxşı, Cavanşir Məmmədov daha çox pullu olub bu. Yox, mənim pulum olmasaydı, mən maşın ala bilməzdim ki, nə tər olub pulum. Bilirsiniz, bax... Neçənci ilə qədər Cavanşir yaxşı qazanıb? Mən zar 88-ci ildən 2020-ci ilə qədər yaxşı pul qazanmışam. Bəs pulunuzu kimə yedizdirmişsiniz? Pulumu yedizdirməmişəm. Ev almışam, uşaqları təhsil vermişəm. Sonra, yəni, Targovda iki yerdə evim olubdur. Uşaqların hərəsində ayrı-ayrı ev almışam. Targov mərkəzdə. İndi durur mu evlər? Bəli, durur. Sonra nə edəmsiniz? Sonra maşın həvəskarı olmuşam. İstəyirsən olmamışam helə. Sonra arvat dəyişən olmamışam. Yaxşı da. Sabah indi ya onu yazacaqlar. Yazsınlar da, yox. Mən bir dənə arvatdan başqa hər şey dəyişmişəm. Maşını da dəyişmişəm, evdə başqasın. Qısara edək, dostlar. Bu da sözü. Qısara, reklamlara bağlanaq. Təşəkkürlər sponsorlara, bizə havadarlıq etdiklərinə görə və verilişimizi davam etdirir Mənzurə və Miri dueti. Bravo. Gecəmizi davam etdirək ara vermədən, çünki vaxtımız da get-get azalır. Gəlsin Həsən. Qardaşımız Şirvanlı bir gözəl ifa təqdim etsin. Dirzar, vaxt olsa mənə bir canlı da oxutdurarsan. Deyirəm, baş üstə. İnşallah indi görək vaxtımız olsa oxuyarsan. Niyə də olmasın? Cavanşir Məmm, siz də canlı oxumaq istəyirsiniz? Bəli, biraz sonra olacaq. Gəlsin ifa. Buyurun, keçid edək. Həsən qardaşımızdan. Çox sağ olun. Kimin mahnısıydı, Həsən? Qoy mən deyim. Gəl nərəşin. Çox gözəl ifa eləyib. Mahnı kimindir? Qoy üstü desin. Deyirəm. Qoy üstü desin. Özü bilir axı kimin mahnısıdır. İndi bunu soruşsan burada heç kim bilməyəcək. Bu mahnı 90-cı illərin Türk mahnısıdır. Türk mahnısıdır 90-cı illərin. Öz də çox gözəl müşahidə eləyiblər. Gözəl də oxumusan. Bunu biz toylarda demək olar ki, elə bütün toyun yarısını bu mahnını istəyirdilər o illərdə. Çox gözəl oxuyub. Təşəkkür edirəm, təbrik edirəm. Bir dənə şey deyəcəm. Mən belə adamım. O modulyasiyanı çıxardarsan oradan. Yaxşı. Bilsən nəyə görə? Bu mahnı təpədən dırnağa adama ləzzət verir. Apar adama hər xəyalı. Nə o özünün bir ixtirasıdır da? Yox, ixtira deyil. O modulyasiya başqa bir şeydir. Modulyasiya estrada mahnılarında. Yəni, biraz şey, yamaq kimi. Bilsən, fikirə gedirsən, axıra yaxın səni ayıldır, qoymur axıra qədər o fikiri tamamlayasan. Aydındır. Ona görə deyirəm. Biz dəvət edək balaca qəhrəmanımızı. Hər dəfə bizdə bu rubrika var. Görək, kim gəlir? Adın nədir? Mələk. Mələk. Mələk kimi bir qız oturub Zahar əmisinin düz yanında. Neçə yaşın var Mələk? 9 yaşım var. Zahar əmini istəyirsən çox elə? Bəli. Evdə demirsən ki, Zahar əminin efirini apar məni. Bəli. Yaxşı oxuyursan Mələk? Bəli. Neçə alırsan dərsdən? 5. 5 alırsan? Bəli. Bayram gəlir. Hansı bayramdır Mələk? Ramazan bayramı. O, Ramazan bayramı ayıdır. Bayram axırda olacaq. Novruz bayramı. Novruz bayramı. 8 martda nə aldılar sənə? 8 martda mənə sizin verisinə çıxacağım ən böyük hədiyəsi oldu. Mənə efirim, hədiyə, belə. Kim dedi? Mama dedi. Ana dedi ki, atadan heç nə istəmə, Zahur əminin efirini aparacağım, bu 8 mart hədiyəsi olsun sənə, hə? Ya, sürpriz oldu. Birdən dedilər. Birdən dedilər, hə? Evdə neçə uşaqsınız, Mələk? Evdə 2. Bir qardaş, bir bacı? Yox, mənim bir dənə bacım var. O da bacındır. Bəli. Onun adı nədir? Onun adı Nərgizdir. Nərgiz. Nərgizin neçə yaşı var? Nərgizin 6 yaşı. Efirdə baxırsan da hər dəfə? Bəli.
Bura qəşəngdir, yoxsa televizordan baxmaq qəşəngdir? Elə ikisi də qəşəngdir. İkisi də qəşəngdir. Aparıcı olmaq istəyərdin mi? Bəli. Hə, bacarardın? Bəli. Hı? Uşaq verişlərini birinci aparardın, sonradan böyüyəndə də? Bəli. Şov proqramı yoxsa sosial, ya da xəbərlər? Səndən yaxşı hava haqda məlumat çıxar, hə? Mənə hava haqda məlumat verərsən. Bugün Bakıda hava isti olacaq. Bugün Bakıda hava isti olacaq. Yağış yağmayacaq. Yağış yağmayacaq. Mələk, ən böyük arzun nədir? Ən böyük arzum məktəb qutarıb, institutu qutarıb dizayner olmaq. Dizayner olmaq? Bəli. Ha. Atan istəyir mi sən dizayner olmağına, yoxsa anan çox istəyir? Hamısı istəyir. Bəli. Nənənin babanın gül balası sənə? Bəli. Hansı nənə? Elə hər nənə mənə eyni şərtdə sevir. İki nənənin ikisi də. Adları nədir? Buradan salamlar çatdır, bayramı təbrik. Buradan Nərgiz nənəmlə, Leyla nənəmə, Novruz bayramına və Ramazan ayına görə onları təbrik edirəm. Bayramları mübarək olsun. Bəli. Mələk. Bəli. Bu nədir başında belə? Papatya. Nə deyirlər ona bizdə? Şey... Mənzura xaladan soruş. Deyirəm, Mənzura xala, bu nədir? Mənzura xala, bu nədir? Mənzura xala, soruşu deyir, bu nə gülüdür, nə çiçəkdir? Çiçəyə taxan olsun. Çoban yastığı. Çoban yastığı. Çoban yastığı. Rusça ramaşka deyirlər. Rusça ramaşka deyirlər. Bəli. Mənzura xalanı tanıysan, ha? Yox. Tanımırsan Mənzura xalanı? Yox. Vay, vay, ahi Mənzura, tanımır səni. Soruş gör, davulçu mahnısını oynayır. Davulçu mahnısını. Davulçu mahnısını oynaya bilirsən. Kimi tanıysan buradan? Heç kimi. Kimi tanıyırsan? Müğənnilərdən kimi tanıyırsan? Televizora çox vaxtım olmur, baxma, dərslərimə görə. Yaxşı, müğənnilərdən kimləri tanıyırsan? Müğənnilərdən. Heç kimi? Heç kimi. Bəs məni haradan tanıysan? Bir dəqiqə, televizora baxmırsa məni haradan tanıyırsan? Nənəm baxanda mən də arada çıxıb baxıram. Haa, nənəsi baxanda arada çıxıb baxırmış mənə. Hansı nənəm baxırdı mənə? Nərgiz nənə. Nərgiz nənə, öpürəm səni. Məni nənələr də çox istəyir. Bə yaxşı, sonradan haradan istədin gəlmək bura? Necə həvəsin oldu? Mən çoxdan istəyirdim. Sonra sizdən ATV-də qarşılaşanda... Sən o qızsın? Bəli. Ha, gəldi, yaxınlaşdı, zahur əmşəki çəkdirək. Sonra dedim ki, qız, oradan tanış olduq. Bəli. Gətirək hədiyəsini balacanın, mələyin. Oyaldan... Gözəl çanta, məktəbə apararsan, belə forstu-forstu deyərsən ki, zar əmi verib buna. Nərgiz nənə, deyəsən, Nərgiz nənə, çox sağ ol ki... Mən buradan müəllimlərimə salamlarımı bildirə bilərəm. Mən buradan Solmaz müəlliməyə, Nicar müəlliməyə, Alda müəlliməyə və Zeynəf müəlliməyə salamlayıram. Və hər birinizin Novruz bayramı və Ramazan ayını təbrik edirəm. Bravo, öpürəm, balaca, çox sağ ol. İndi Gülanə xalan oxuyacaq gözəl bir mahnı, sən də qulaq asarsan keçib. Yaxşı, gəl Gülanə. Gözəl nəğmə səndən eşidək, gecəmizi isə davam etdirək. Həsən, verirəm mikrofonu sənə. Biraz sonra Cavanşir müəllimlə canlı ifa istəyəcəyəm. Aha, buyur bir gözəl ana haqqında, deyir anaların şərəfinə bir gözəl ifa təqdim edəcəyəm. Əziz anam, şirin sözlü anam Qəlbin kövrə işkin solmaz bahar Gülər üzlü, qara gözlü anam Gözün mənə baxar Əziz anam, şirin sözlü anam Qəlbin kövrək
eşkin solmaz bahar. Güler üstü kara gözlü ana. Thank you.
sulanmaz dedim susuz kuyu su doldursan sulanmaz dolmağından dolmama yaxşıdır işi düşüp dostu yada salanın salmağından salmamak yaxşıdır payız fəxri rəngis olur yarpızın dadı olman yaz qışa qalan qarpızına bağlam bağlam ay olmağından olmamak yaxşıdır danışmaram mənası yok yalanın ey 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 dedim danışmaram mənası yok yalanın fərqi olmaz pis adamla ilanın muğamatı öyrənməyib çalanın çalmağınla çalmamağı yaxşıdır ata olmaz nə dayına əmidən ey ay aman ay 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 dedim ata olmaz nə dayına əmidən ana olmaz nə xala nə bibidən zülm eyləyib valideynin çürüdən qalmağından qalmamaq yaxşıdır olmağından olmamağı yaxşıdır dedim ey Seyid ağa yarın atdı daşının ey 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 dedim ey Seyid ağa yarın atdı daşını qartı kifrini qarşını elə sən öləndən sonra yolsa başını yolmağından yolmamağı yaxşıdır aman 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 ay dadı bir yenə gəldi yaz ayları bülbül gülə naz eyləyir sevirəm sözün deməyə dodaq dilə naz eyləyir dil dodağa naz eyləyir dodaq dilə naz eyləyir dil dodağa naz
mənim üçün canlı. Çox sağ olun, Cavanşir müəllim. Miri, gəl səni dinləyək indi. Səndən görək canlı ifa necə alınacaq. Canlı-canlı ifalarla gecəmizi davam etdirəcəyik, dəyərli dostlar. Proqramımızın sonuna da az qalır. Miri, buyur keçkinə. Çox güvənəmə Güvənmə gəldi ya çox qürrələnmə Sənin də saçına dən düşəcəkdi O sulu gözlərin itirib nuru Sənin də gözünə çən düşəcəkdi Herkes amalından gelirin kesip Seven aşıklar yetmiş senesi Herkes amalından gelirin kesip Seven aşıklar yetmiş senesi Qocalıq aşkardır, deyildir bu sir Əsadə yəlindən tən düşəcəkdi Əsadə yəlindən tən düşəcəkdi Hay ben seni seven de zalim Başka bir alemdeydi Desem mi sen benim könül sirdaşım Desem mi sen benim könül sirdaşım Hicranınla kurtarmadı savaşım Torpaq üstə gül bitirsə göz yaşım Sən onu da iyiləməzsən Eləmi? Xəncər kimi qaşın dəldi bağrımı Loğman olub bağlamazsan Eləmi? Ha sızladım, ha sızladım Heç duymadın ağrımı öldürərsən Ağlamazsan Eləmi? Yerimizin, yurdumuzun göyçəyi Qıyma sola sevgimizin çiçəyi Oda salıb, oda salıb yandırdığın ürəyi Heç bir dəfə, heç bir dəfə yoxlamazsın Eləmi? Mən səni sevəndə zalim Başqa bir aləmdəydim Bu dünyadan xəbərsizdim Başqa bir aləmdəydim Eşkinle eşk nedir bildim Eşkinle eşk nedir bildim Eşkinle ben her gün öldüm Ben onda ben değildim Bütövlümde sen değildin Bilmirdim ki, kiməm nəyəm, kim idi sahibim yiyəm Bilmirdim ki, kiməm nəyəm,
kimin sahibimiyem. Ben onda men değildim, bir tövleydem sendeydim. Çanda bir bir bana çanda yan semenle çanda bir bir bana çanda okuyan da gelmeli hatırlayasam beni okuyan da gelmeli hatırlayasam beni hatırlayasam. Tezi hansı ağaç çiçeği açır Mənzurə, bilirsən? Yasəmən, alça. Alça açır. Və təşəkkürlər Universal Dekor Xəyalə xanıma. Gözəl abhavanı Burizdə bizim studiyada yaratdığına görə. Təbriklərə keçir edək. Vaxtımız azdır dostlar. Şəlalə xanımı bir yaşı balacanı, körpən, bir yaşı münasibəti ilə babaları Sərvər, Yaşar, nənələri Şəlalə, Şəfəq, atası Bəxtiyar, anası Səbinə, əmləri, xalaları, dayısı təbrik edir. Biz də təbrikə qoşuluruq. Emir balanı 5 yaşı münasibəti ilə atası Ramin, anası Bahar, bacısı Mədinə və bütün qohumları təbrik edir. Orxan 22 yaşı mübarək olsun. Babam Mirzəcan, nənəsi Xalidə, atası Mahir, anası Günay, qardaşı Anar, gəlinləri Amina, bibiləri Vəfa, Mətanət, Kəmalə, Günay təbrik edir. Biz də təbrikə qoşuluruq. Bugün kimlərin ad günüdür? Ad gününüz mübarək olsun. Daha bir həmin zar proqramının sonuna gəldik və sizlə bir də bayramdan sonra görüşəcəyik. Elə yeri gəlmişkən bayramınız da mübarək olsun. Gözəl günlər nəsibimiz olsun. Sabaha qədər. Delonda salamat qalın dostlar.